NASA'da işleyen ilk Azərbaycanlı, Amerikanın 10 universitetinə pulsuz qəbul olan, Mercedes-Benz'in Silikon Vadisindəki ofisində çalışan Azərbaycanın uğurlu gənci Teymur Sadıxov. Bakıda anadan olan və orta təhsilini paytaxta alan Teymur, ali təhsilini Türkiyədə davam etdirib. O, Azərbaycan və Türkiyə dövlət təqaüdçüsü olaraq Təyyarə və Kosmik Elmlər Fakültəsinin Təyyarə Mühəndisliyi ixtisası üzrə ali təhsil alıb. 300 yaşlı universitetdə 4 üzərindən 4 ortalama qiymətlə məzun olan ilk tələbə olub. Georgia Texnologiya İnstitutunun Aerokosmik Mühəndisliyi Fakültəsində doktorantura dərəcəsi aldığı illərdə NASA-da çalışmağa başlayıb. Mars planetində tədqiqat aparan Curiosity roverinin, eləcə də yüksək mobilli çoxməqsədli təkərli nəqliyyat vasitəsinin avtonom, insansız idarə olunması üzərində çalışıb. Amerikan donanması ilə birgə olan layihə ilə yanaşı çox robotlu sistemlərin kontrolu üzrə də elmi tədqiqatla məşğul olub. Hazırda bir neçə şirkətə rəhbəri edən gənc alimimiz dəfələrlə Azərbaycanda keçirilən texnoloji tədbirlərdə iştirak edib. Gənc alimimiz Teymur Sadıxovun timsalında bütün Azərbaycanlı gəncləri 2 fevral Gənclər Günü münasibəti ilə təbrik edirik.